Türkiye Prezidentinin xanımı Əminə Erdoğan Azərbaycanın birinci vice prezidenti Mehriban Əliyevaya doğum günü münasibətli təbrik məktubu ünvanlayıb. Məktubda deyilir: "Çox hörmətli Mehriban xanım, əziz bacım, doğum gününüzü ən səmimi diləklərimlə təbrik edir. Sevdiklərinizlə birlikdə cansağlığı, xoşbəxtlik və huzur dolu neçə belə illər arzu edirəm. Bu əlamətdar günün xüsusilə illərlə haqsız şəkildə yurdundan qoparılmış Laçın şəhəri, Zabux və Sus kəndlərinin Azərbaycana qaytarıldığı günə təsadüf etməsi sevincimizi daha da artırıb. Bir millət, iki dövlət inancından aldığı güclə və qardaşlıq bağlarımız əsasında ən yüksək səviyyəyə çatdırdığımız Türkiyə-Azərbaycan əlaqələrinin inkişafına dəyərli töhfələriniz hər cür təqdirə layiqdir. Fürsətdən istifadə edərək şəxsən sizə, çox hörmətli ailənizə və qardaş Azərbaycan xalqına ən xoş arzularımı və ən səmimi sevgilərimi çatdırıram" deyə Türkiyə Prezidentinin xanımı Əminə Erdoğanın məktubunda qeyd edilib.